Ürək stentinə son. Yüksək təzyiq, damar tıxanması, qanda qatlaşma, damar elastikliyinin itməsi. Yəqin ki, bu hallar hər birinizə tanış gəlir. Sizlər üçün əməliyyatsız ürək stentindən sığortalayacaq bir məhsul təqdim edirik. Qeyd eləyək ki, bu məhsul Ümumdünya Səhiyyə Təşkilatının BMT-nin qərarı ilə Tiens şirkətinin ən möhtəşəm məhsullarından hesab olunur. Çünki Xalika məhsulunun tərkibində bir kapsulasında 15 kiloqram qara üzümün çəyirdəyində olan resveratrol mövcuddur. Artıq elmə sübut olmuşdur ki, resveratrol özü təbii antioksidantdır. Bütün daxili orqanlarımızı, damarları təmizləyir, qan dövranını bərpa eləyir, xolesterin miqdarını 28 gün boyunca aşağı salır və nəticədə damarlar təmizləndiyi üçün başa boyuna qan yaxşı işləməyə başlayır və ürəyin işemik xəstəliklərindən, ürək stentindən, damar tıxanmasından sizi sığortalamış olur. Qeyd eləyək ki, bu məhsul 100% təbiidir. İnsan orqanizmə heç bir əks təsiri yoxdur, asılılıq yaratmır və sizi bir